Şamkir rayon polis şurasının Kür polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirlərinin nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş çatınə kölləri aşkar edilərək götürülüb. Polis əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat-axtarış tədbirlərinin nəticəsində rayonun Mahmudlu kənd sakini Fikrat Sultanova məxsus fərdi yaşayış evinin həyəti yanı sahəsindən xüsusi aqrotehniki qaydada qulluq edilmiş narkotik xassəli çatınə, kannabis bitkiləri aşkar edilərək götürülüb. Həyəti yanı sahəyə baxış zamanı oradan 7 ədəd, ümumi 8 əsisi 2 600 qram 650 qram olan çatənək yolu aşkar olunub. Bundan başqa hər yandan qurudulması üçün səpilmiş 100 qram qurudulmuş marixuana aşkar edilib. Götürülmüş maddə sübutları müvafiq ekspertiziyə təqdim olunub. Dindirilmə zamanı saxlanan şəxs çatənək yollarını özünün şəxsi istifadəsi məqsədi ilə bəcərdiyini bildirsə də digə xüsusatlar da istisna edilmir. Faqla bağlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.